Bəli, bugün Sumqayıt bazarında bəlkə də o uşaqlıq illərimizin o məşhur lider diskləri var. Lider diskli, bax bu göy rəngli bir 07 var. Yəni o Ruskaya çəkərdik də. İndi biz mən 93 təvəllüdüm. Mənim o yaş dövrümdə bax bu tip maşınları biz o qələmlə çəkərdik, şəkillərini telefonumuzun ekranına qoyardıq. Ay salam, nəleyküm qardaş, xoş gəlmisiniz. Salam. Deyirəm ki, uşaqlıq illərimizin, biz mən 93 təvəllüdüm. Biz məktəb vaxtı bunların şəklini telefon ekranına qoyardıq, lider disklərlə. Bəli, bəli. Baxan yolda çox olar. Bəli. Çox adam baxar yolda. Bəli, bəli. Yəni biz özümüz də baxırıq, ləzzət edirik. Allah canınızı sağ eləsin, belə bazara çıxarsınız qəşəng maşınla. Çox sağ olun, təşəkkür. Bu maşına sahib olmaq üçün nə qədər pul saymalıyıq biz? 9500 manat. 9500. Bəli. Maşın demək olar base kraskadır. Demək olar. 2-3 dənə detalında cızığa görə kraska olub. Udar vuruq yoxdur. Dəyişən detalı yoxdur. Maşın zövqlə yığılıb. Aparatur olaraq nəyi var? STP olaraq nəyi var? Bir maşın bir uslu teli var, bir basovkası var, bahalı basovkası var. 4 kolonkası var. İkisi Euro'dur, ikisi Chrome'dur. 50-50 magnetofonu var. Lider diski təkəri var. Təkərləri sıfırdır. Yeni təkərlərdir. Əlaqə nömrəsi maşın... qeydiyyəli. 055-779-29-09. 5 yumqa olunub, o fikir. Qapılarda var 5 yumqa. Qapılarda var. Ha, amma belə... ehtiyac da görülmür. Yəni səsi, küyü, nəsə bir narahatçılıq yoxdur. Allah bazarınızı versin deyirik. Motoru, karobkası, hamısı. Təklifə baxır. Mən... Dəyərləndirmək olar. Yaxşı təklif olsa eləmək olar. Oldu, çox sağ olun. Bazar olsun deyirik. Yüksək operator qardaşımız hər yerini bizim lider diskli 07-mizin doğrudan da. Yanıq muftayı gəlir, yanıq muftayı. Sarını seçersin değil mi şarkısı? Tanıyorum mesela Facebook'ta. Facebook'ta? Dostumda var. YouTube'da değil. Allah'a kemal. Bize burada gelmişiz, bacardığımızı edildi. Sağ ol atam, Allah'a kemal olsun. Geç ulaştır gel. Gelirim atam. Ya farlarınız adı yandır böyle. Pokka vere. Ha? Yaxşı deyil mi? Salam Melik, Allah pazar günü. Yaxşı, zərflərin qutarmı olsun maşına qalsın. Nəfə bağlıya bunu, aşkı nəfə oradan bağlıya. Stop elə, stop elə sən.